Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Oktyabr ayının 22-sində saat 00:10 radələrində Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Göytəpə Sərhəd Dəstəsinin Yardımlı rayonu Astayır kəndi yaxınlığında yerləşən Sərhəd Sastavasının xidməti ərazisində Sərhəd Naryadı tərəfindən İrandan Azərbaycan istiqamətində 2 nəfər naməlum şəxsin dövlət sərhədindən külli miqdarda narkotik vasitə keçirməsinin qarşısı alınıb. Bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzi məlumat yayıb. Sərhəd Naryadının qanuni tələblərinə məhəl qoymayan sərhəd pozucuları odlu silahdan atış açaraq sərhədçilərin həyatı üçün təhlükə yaradıb və təqibdən yayınmağa cəhd ediblər. Sərhəd Naryadı sərhəd pozucularını zərərsizləşdirmək üçün əlbəyaxa döyüşə girib və peşəkarlıq nümayiş etdirərək sərhəd pozucularını tərki silah etməyə nail olub. Araşdırma zamanı saxlanılan şəxslərin İran İslam Respublikası vətəndaşları, 1986-cı il təvəllüdlü Parsabad rayon sakini, Canəli Səmullu oğlu İbrahimzadə və 2003-cü il təvəllüdlü Gərmi rayon sakini Fərzi Əzim oğlu Siyamək olduğu müəyyən edilib. Üzərlərinə baxış zamanı ümumi çəkisi 9 kg 55 gram narkotik maddə, 1 ədəd gecə görmə cihazı və Beretta markalı tapança aşkar olunaraq götürülüb. Fakt üzrə əməliyyat istintak tədbirləri davam etdirilir. Gəncə şəhərində bir nömrəli xətt üzrə hərəkət edən şəhər daxili avtobusun idarə etmədən çıxaraq aşması nəticəsində bir neçə nəfər xəsarət alıb. Onlar xəstəxanaya yerləşdiriliblər. Kütləvi informasiya vasitələrində verilən məlumata görə daha bir neçə nəfərə yerindəcə ambulator yardım göstərilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupunun baş inspektoru, polis kapitanı Eşkin Qasımov bildirib ki, hadisə ilə əlaqədar Gəncə şəhər baş polis idarəsinin əməkdaşları hadisə yerinə cəlb olunub. Qəza zamanı xəsarət alanların xəstəxanaya aparılması təmin edilib. Araşdırmalar davam etdirilir. Əlavə məlumat veriləcək deyə o bildirib. 5 il olmayıb ki. Tələsmə. Tələsmə, tələsmə qadar. Heç nə oldu? Saxta zamsın. Qoşunun ləğv olunması, hələ o qoşundan onu çıxarması demək deyil birincisi. İkincisi, siz yəqin ki, son dövrlərdə Lavrovun da sonra Putin də danışıqlarına fikir vermiş. Onlar hələ birinci nağıt ediblər ki, bu 25-ci ilin noyabrına qədər Süleymanovda orada qalacaqlar. Nə adam nə olur olsun, indi onun adını dəqiqləşdirəcəklər. İkinci qalanda da ki, gör ki, səs müəyyən Rusiyadan sədalar gəlir ki, 10 il, 20 il Rusiya qoşunlarında qalmasından bağlı təşkilat verilir. Bir də ki, bizim əndişəmiz ən böyük nədir, mən sizə deyim. Əlbəttə, böyük qələbədir ki, orada separatistlər təmizlənib ki, orada bizim bayraqlar açılacaq. Amma nəyin bahasına? Biz axı o pərdə arxasına gələn söhbətləri bilmirik. O Rusiya nədən imkan verdi ki, oradan erməni separatistlər təmizləndi? Çünki siz bilirsiniz ki, Rusiyanın milli maraqlarına uyğun deyil. Rusiya Qafqazda qalmaq üçün mütləq orada erməniləri saxlamalı idi, mütləq öz qoşunlarla güya ki, orada erməniləri qoruyur və s. İndi bu dəqiqə belə əslində qalanda 9 noyabr anlaşması ki var. Bəli. Bəlkə onun sülh sazişi deyil, o sülh sazişi deyil, o anlaşmadır, sadəcə ateşkəs anlaşması. Orada göstərilirdi ki, Rus sülh məramlar ona görə gəlirlər ki, orada, belə deyək də, orada olan erməni millətin olan insanları qorusunlar. Yəni, ateşkəs pozulmasın və orada başqa çıxarılmasın. İndi yoxdurlar. Belə çıxır ki, 9 noyabr təşkilat sazişində göstərilən o nüanslar artıq yoxdur. Açıqlıqlar yoxdur. Rusiyanın üzrində ayrı-ayrı ictimai xadimləri, siyasi xadimləri müzakirə edirlər ki, yaxşı, Rusiyanın orada nə iş var? Rusiya nə iş görəcək orada? Amma buna baxmayaraq, Rusiya hələ oradan çıxmağa tələsmir. Oktyabrın 22-sində Rusiya Prezidenti Vladimir Putinin iqamətgahlarından birində vəziyyəti pisləşib, o yataq otağında yıxılıb. Bu barədə Telegram kanalları məlumat yayıb. Qeyd olunub ki, mühafizəçiləri Putini döşəmədə yıxılmış vəziyyətdə tapıblar və dərhal həkim çağırılıb. Dünən Moskva vaxtı ilə 21:05 radələrində Təhlükəsizlik Xidmətinin əməkdaşları Prezidentin yataq otağından yıxılmaq səsi eşidiblər. Təhlükəsizlik Xidmətinin iki əməkdaşı dərhal onun yataq otağına daxil olub və Putini çarpayının yanında yerdə uzanmış vəziyyətdə, yemək və içkilər olan masanı isə aşmış görüblər.
Yəqin ki, yıxılan zaman prezident masaya və qavqacaqlara toxunub deyə məlumat da vurğulanıb. Qeyd olunub ki, iqamətgahda olan növbətçi həkimlər dərhal hadisə yerinə gəliblər. Həkimlər prezidentin ürəyinin dayandığını müəyyən edərək onu reanimasiya ediblər. Vaxtında yardım edilib, ürək işə salınıb və Putin özünə gəlib deyə məlumat da vurğulanıb. Oktyabrın 24-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə gecə yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı ehtimalı var. Cənub-qərb küləyi axşama doğru şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 13-17, gündüz 19-24 dərəcə isti olacaq. Atmosfer təzyiqi 762 mm civə sütunundan 758 mm civə sütununa inəcək. Nisbi rütubət gecə 80-90, gündüz 50-60% olacaq. Əksər rayonlarda havanın əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi dağlıq və dağətəy rayonlarda ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə qısa müddətli leysan xarakterli olacağı, şimşək çaxacağı, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər bəzi rayonlarda duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 9-14, gündüz 21-26 dərəcə isti, dağlarda gecə 2-7, gündüz 10-15 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.